Salam, hörmətli tamaşaçılar. Kisal İnternet Televiziyasının efirində xoş gördük hər biriniz. Efirdə siyasi baxış vericidir. Hər zaman olduğu kimi bugün də günün aktual mövzuları ilə qarşınızdayıq. Mövzu ilə əlaqədar studiyamıza qonaq dəvət etmişik. Studiyamızın bugünkü qonağı Azərbaycan Respublikası Milli Məclisinin deputatı Kamran Bayramovdur. Kamran müəllim, xoş gəlmisiniz. Xoş gördük sizi studiyamızda. Çox sağ olun. Kamran müəllim, istərdim ilk olaraq ölkəmizdə həyata keçirilən uğurlu sosial siyasətdən başlayaq. Bilirsiniz ki, bu siyasət əhalinin rifah halının daha da yüksəldilməsi ilə müşahidə olunur. Buna münasibətinizi öyrənmək istərdik. Azərbaycan dövlətinin qurucusu Heydər Əliyevin sosial yönümlü iqtisadi inkişaf strategiyasının Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev tərəfindən uğurlu həyata keçirilməsi nəticəsində təbii ki, vətəndaşlarımızın sosial rifah halı yaxşılaşdırılmışdır. Ümumiyyətlə, iqtisadi tərəqqi müşahidə olunmaqdadır. Elə artıq bu strategiyanın uğurlu nəticələrindən biri də bu il cənab prezident tərəfindən bir sıra çox vacib, əhəmiyyətli fərman və sərəncamların imzalanmasıdır və həmin fərman və sərəncamların imzalanması nəticəsində əhalimizin böyük bir hissəsi əhatə olunmuşdur. Bilirsiniz ki, cəmiyyətimizin bir neçə qrupu, bura həm şəhid ailələri, bura əlillər aiddir, bura eyni zamanda gənclərimiz, tələbələrimiz aiddir, dövlət qulluqçularının müəyyən növləri aiddir. Yəni, bu fərman və sərəncamların imzalanması nəticəsində qeyd edilən qruplar faydalanmışdır, bəhrələnmişdir və onların belə deyək də, sosial təminatı yaxşılaşdırılmışdır. Bilirsiniz ki, bu ilin əvvəlindən cənab prezident tərəfindən eyni zamanda minimum əmək haqqının artırılması, pensiyaların artırılması ilə bağlı çox mühüm sənədlər imzalanmışdır və ümumilikdə səhv etmirəmsə 3 milyon vətəndaşa şamil edilmişdir bu imzalanmış sərəncamlar və mən düşünürəm ki, artıq bu il sosial təminat baxımından bir zirvədir. Bu il bir sosial təminat ili kimi qəbul oluna bilər. Bunu cənab prezident dəfələrlə öz çıxışlarında da qeyd edib və təbii ki, mən düşünürəm ki, bu artıq belə deyək, ənənə xarakteri alıbdır və mən düşünürəm ki, yəqin ki, gələcəkdə də biz növbəti sosial addımların atılmasının deməli şahidi olacağıq. Təbii ki, bütün bu işlər, bütün bu sərəncamlar, bu addımlar təbii ki, dövlət büdcəsində vəsaitlərin mövcudluğunu tələb edir və əlavə vəsaitlərin olmasını tələb edir və artıq bizim ölkəmiz, ölkəmizin rəhbərliyi, cənab prezident o qədər uğurlu, düşünülmüş və gələcək hesablanmış iqtisadi siyasət həyata keçirir ki, bunun nəticəsində artıq bizdə əlavə dövlətimizdə, dövlətimizin büdcəsində əlavə vəsaitlər yaranır və həmin vəsaitlər məhz vətəndaşların yəni ki, rifah halının yaxşılaşdırılmasına yönəlir. Və təbii ki, bir məsələdə mən toxunmaq istərdim. Bu yaxınlarda elə bizim iqtisadi inkişafımızın belə deyək də uğurlarının təzahüründən biri də bu yaxınlarda Dünya Bankının Doing Business 2020 hesabatında Azərbaycanın islahatçı ölkələr siyasında bir az da irəliləməyi, yəni ki 20 ilk 20-liyə daxil olmağı, bu da ölkəmizdə düzgün iqtisadi siyasətin həyata keçirilməsi, eyni zamanda iş adamları üçün, biznesmenlər üçün əlverişli biznes şəraitinin yaradılmasının bir təzahürüdür və mən düşünürəm ki, biz ölkəmiz istər elə bu hesabat xətti ilə, istərsə də digər iqtisadi, beynəlxalq və regional iqtisadi təşkilatların reytinqlərində bundan sonra da irəliləyəcək və biz yeni uğurların və yeni zirvələrin şahidi olacaq. Aydındır. Kamran müəllim, günün əsas müzakirə olunan məsələlərindən biri də xaricdə mühacir adı altında fəaliyyət göstərən dairələrin ölkəmizə qarşı şər böhtan xarakterli kampaniyaları həyata keçirmələrdir. Sizcə bu kampaniyalarda əsasında hansı amillər dayanır? Ümumilikdə düzgün qeyd etdiniz, həqiqətən də bugünkü gündə gündəmi zəbt edən əsas mövzulardan biri də xaricdə
yaşayan mühacirlər, özlərini belə vətənpərvər insanlar kimi təqdim edən o antimilli ünsürlərdir. Əslində siz bir söz istifadə etdiniz, şər böhtən kampaniyası. Bəli, mən sizinlə razıyam ki, bu kampaniyadır. Bu, körtəbi şəkildə baş verən hadisələr deyil, bu, məqsəd yönlü, planlaşdırılmış, mütəşəkkil qaydada Azərbaycana qarşı, Azərbaycan xalqına qarşı yönəlmiş bir fəaliyyətdir. Bir kampaniya formasında. Bugünkü gündə bir neçə Avropa dövlətlərində, bir neçə keçmişdə müxalifət düşərgəsində olmuş və ya ümumiyyətlə siyasətə heç bir aidiyyəti olmayan, heç bir bağlığı olmayan şəxslər tərəfindən Azərbaycanın iqtisadi inkişafına, Azərbaycan rəhbərliyinin əldə etdiyi uğurlara belə şübhəli yanaşan, kölgə salmağa çalışan, eyni zamanda ümumiyyətlə ölkəmizin nailiyyətini minimuma endirməyə çalışan insanlardır və mən belə düşünürəm ki, bu insanların heç bir nə hissiyatı var. Çünki biz hər birimiz görür ki, həqiqətən də ölkəmiz necə inkişaf eləyib, hansı işlər görülür, elə indi biz sosial siyasətdən danışdıq. Sosial siyasət bu, yəni ki, Azərbaycanın uğurlarının cəmi bir hissəsidir. Azərbaycanın belə bir sahəsi yoxdur ki, orada nailiyyətlər əldə olunmasın, uğurlar əldə olunmasın. Azərbaycanın belə bir büşəsi, belə bir regionu, rayonu yoxdur ki, orada inkişaf müşahidə olunmasın. Elə cənab prezidentin son dövrdə imzaladığı mühüm sənədlərə əsasən, elə deyək ki, gəlin misal üçün regionların sosial-iqtisadi inkişafının dövlət proqramını götürək. Artıq sadəcə 4-cü proqram həyata keçirilir, artıq 3-cüsü icra olunub, uğurlu icra olunub. Bilirsiniz ki, rayonlarda cənab prezidentin və birinci vitse-prezident Mehriban xanım Əliyevanın regionlara mütəmadi səfərləri olur, sosial yönümlü obyektlərin açılışı olur, istehsalat müəssisələri açılır, yeni iş yerlərin yaradılmasına xidmət edən digər tədbirlər görülür və mən düşünürəm ki, normal bir insan bu dəyişikləri, bu yenilikləri, bu tərəqqini görməlidir. Amma onu görməmək, yəni ki, görmək istəməyən insanlar da var. Yalnız Azərbaycanı belə deyək, ləkələməyə, Azərbaycanın uğurlarına belə kölgə salmağa çalışan insanlardır və bu təbiidir. Mən bunu təbii qəbul edirəm. Çünki Azərbaycanı istəməyən qüvvələr var və təbii ki, onlar elə onların xətti ilə, onların maliyyəsi ilə bax belə hadisələr baş verir. Şər, böhtan dolu belə deyək, ittihamlar irəli sürülür. Ölkə rəhbərliyinə, ölkənin yüksək səviyyəli, yüksək çinli məmurlarına, onların fəaliyyətinə belə bir ittihamlar səsləndirilir. Amma mən düşünürəm ki, təbii ki, bizim işimiz həm məmurların, deputatların, nazirlərin cavabı o işləri davam etdirməkdir. Cənab prezidentin rəhbərliyi ilə, cənab prezidentin təşəbbüsü ilə, bu təşəbbüsü ilə bu belə deyək, işləri davam etdirməkdir. İnsanlarımıza daha çox fayda bəhrə gətirməkdir. Aydındır, Kamran müəllim. Elə ölkəmizin daxilindəki 5-ci kanunun nümayəndələri ilə birlikdə mühacir müxalifətin fəaliyyəti sinxron xarakter daşıyır. Sizcə bu faktlar onların eyni mərkəzdən idarə olunduğunu göstərmirmi? Təbii. Təbii göstərir, çünki belə deyək, onların ritorikası həm ölkə daxilində olan o antimilli ünsürlərin, eyni zamanda o mühacir həyatı yaşayan insanların sosial şəbəkələrdə əgər siz onların ritorikasını izləsəz, onların şərhlərini izləsəz, təbii ki, görərsiniz ki, orada çox böyük oxşarlıqlar var və bu da təbiidir. Mən bir daha bildirəm ki, Azərbaycanını istəməyən qüvvələr çoxdur. O, Azərbaycan xaricində olan müəyyən mərkəzlər var, qüvvələr var ki, Azərbaycanın inkişafını istəmirlər, çox böyük qısqancılıqla, paxıllıqla yanaşırlar və təbii ki, bunun üçün də onlar müxalifət düşərgəsində olmuş insanları və artıq bugünkü gündə xaricdə yaşayan, o mühacir adı altında yaşayan şəxsləri ələ alırlar, onları alətə çevirirlər. Azərbaycana qarşı tənqidləri səsləndirmək üçün bir alətə çevriliblər. O insanlar, həmin o mühacirlər, o siyasi mühacirlər özlərini adlandırırlar. Onlar özləri anlamırlar ki, onları alət kimi istifadə edirlər. Onlardan istifadə edirlər. Onlar da düşünürlər ki, bunlar hansısa bir müstəqil bir fikir söyləyirlər, müstəqil bir rəy söyləyirlər. Bu qətiyyən elə deyil. Onların söylədikləri, ifadə etdikləri bütün o fikirlər, şər, böhtan, ittihamlar, onlar hamısı
müəyyən digər bir mənbədən gəlir. Onlar da onu bayraq tutub, bax belə fəaliyyətlə məşğul olurlar. Ölkəmizdə keçirilən siyasətə qarşı çıxan bu xarici müdaxilələrə yol verilməməzliyi üçün ümumiyyətlə siyasi partiyaların vətəndaş həmrəyliyi nə qədər vacibdir? Bugünkü gündə belə deyək, xarici dövlətin daxili işlərinə qarışmama prinsipi mövcuddur beynəlxalq hüquqda və belə deyək, Birləşmiş Millətlər Təşkilatı tərəfindən bu prinsipin hörmət olunmasına müəyyən təlimatlar verilir, müəyyən tövsiyələr verilir və mən düşünürəm ki, həqiqətən də heç bir xarici dövlətin daxili işlərinə qarışmaq ümumiyyətlə düzgün deyil və bugünkü gündə Azərbaycan müstəqil siyasət yeridir. Bilirsiniz ki, inkişaf heç kimdən asılı deyil. Öz işlərini görür, sənədlər qəbul edir, insanları üçün çalışır. Cənab Prezidentin rəhbərliyi ilə bilirsiniz ki, nə qədər abadlıq, quruculuq işləri, tikinti işləri, ümumiyyətlə, həm paytaxtımız, həm ölkəmiz gündən-günə gözəlləşir, göz oxşayır. Mən düşünürəm ki, bu istiqamətdə də iş davam etdirilməlidir, amma burada bir məqam da var ki, təbii ki, biz hamımız bu məsələdə həmrəy olmalıq. Biz ölkəmizi, biz vətənimizi qorumalıyıq və təbii ki, burada heç bir fərq olmamalıdır ki, hansı siyasi partiyanı təmsil edirsən. Biz istəyirik ki, bizim vətənimiz inkişaf eləsin, bizim dövlətimiz dünyada əsl söz sahibinə çevrilir, artıq çevrilmişdir. Amma onun imici daha da güclənməlidir, daha da tanınmalıdır bütün dünyaya və təbii ki, bu işdə bütün siyasi qüvvələr, bütün əhalinin bütün qrupları, xüsusilə də gənclərimiz bunun üçün çalışmalıdır, həmrəy olmalıdır. Mən elə bu yaxınlarda, sentyabr ayının 11-də bu Azərbaycanın siyasi həyatına xarici müdaxilələrin yol verilməzliyi adlı bir dərmi masa keçirilmişdir. Həmin dərmi masada həm hakim partiyam, Yeni Azərbaycan təmsil etdiyim Yeni Azərbaycan partiyasının nümayəndələri, eyni zamanda digər siyasi partiyalar iştirak etmişdir, media nümayəndələri iştirak etmişdir. Qeyri-hökumət təşkilatlarının rəhbərləri iştirak etmişdir və həmin görüşdə çox mühüm bir mesajlar verildi bizim cəmiyyətimizə, xarici dairələrə, biz istəməyən xaricilərə çox vacib mesajlar verildi. Ümumiyyətlə, bu Azərbaycanın siyasi həyatına, ümumiyyətlə, xaricdən müdaxillərin qarşısına alınmasına çağırışlar səsləndirildi və bu dərmi masanın belə deyək, yekunları üzrə bir bəyanat da qəbul olundu və bu bəyanat, ümumiyyətlə, orada iştirak edən şəxslərin, qüvvələrin yəni ki, maraqlarını əks etdirdi. Təşəkkür edirik Kamran müəllim gəldiyiniz üçün, studiyamızın qonağı olduğunuz üçün sizə minnətdarlığımızı bildiririk. Sizə təşəkkür edirəm, çox sağ olun. Təşəkkürlər. Belə əziz tamaşaçılar, Kisali İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Xatırladaq ki, studiyamızın bugünkü qonağı Azərbaycan Respublikası Milli Məclisinin deputatı Kamran Bayramov idi. Sağ olun, gələn görüşlərə dək.